Salam örmətli kanal izleyicilerimiz. Bugün nesil mən Masazır Qasabasında yeni Bakı yaşayış Kompleksinin həyat evlərində məhz tanış edirəm. Evimiz 600 umumi torpaq sahası üzerinde inşa olunub. E, 240 kvadrat ümumi tikinti sahası da sot torpaq sahasında. Və burada gördüyümüz bu obyekt də bu evimiz ayıttı. İndi irilən dəyərlərdə obyektimizin içində məhz tanış edəcəm. E, giriş qapları yola baxır bir başa. Burada isə bağ bağçası meyvə verən ağaclar və dekorativ ağacdanı üçün mövcuddur burda. Onu göstərdim sizə. Burda isə yenə yəni də badamzandır bibər də bax bunlar əkilib burda. Yəni torpağı da burda çox güyr torpağıdır. Ciləs ağacıdır. Müxtəlif meyvə verən ağaclar burda mövcuddur. Bir də evimizin fasad görünüşünü göstərdim. Bax belə bir fasad görünüşündədir. Həyatın yerini göstərdim sizə. Bax belə bir bağa bağçası mövcuddur burda. Sənədləri tam qaydadadır. Bir başı alqı satqıdır. Onu da xatırladım sizə. Bu da isə giriş darvasıdır burada bax gördüyünüz kimi. Giriş darvasını həqiqətən rəssən 4-5 dənə maşın daxil olur. Hasardan məsafəsi aralıdır, onu göstərdim sizə və evimizin fasadı. Tortsovka emusiya və ağlana üzlənmədir. Kürsə kimi ağlana üzlənmədir. Onu da xatırladım sizə. Evimiz 4 dövrən pəncərə hamısı ös həyətinə baxır. Xatırladım ki, evimiz sol tərəfi, sağ tərəfi, qabaq tərəfi, demək arxa tərəfi də hamısı birbaşa yola baxır. Yəni evimizi e, yan görəsində ev yoxdu. Yəni evlər hamısı aralıdır. Sağ tərəfdə yoldur. Bax, arxa tərəfdə yoldur. Yəni bu evimiz elə bir ideal bir yerdədir ki, onu da xatırladım sizə. Bax, gördüyünüz bu darvaza yoldur. Arxa tərəf yoldur. Sağ tərəf yoldur və evimizin üzbəz tərəfdə yoldur. Onu da xatırladım sizə. Yəni dörd tərəfinə mə evimiz yol, yol, yola baxır. Yəni torpaq yer cəhətindən çox super yerdədir. Evimizin sağ tərəfindən də mən söyləsəm, bax belə bir fasad görünüşü var. Dörd dövrəmə kartof emüsiya və ağla daşla üzdənmədir. Burada isə həyətinin əlavə olaraq burada kladovkadır və sanitar qovşağı üçün mövcuddur burada. Bura həyətində göstərdimsə, kladovka kimi istifadə olunur. Və burada da yenə yəni, əlavə olaraq bir kladovkadır. Gördünüz məqaniz sistemi kimi çəkilib, hazır vəziyyətdədir. Və bura isə həyətində olan sanitar qovşağıdır. Baxacam evimizin sağ arxa tərəfində göstərdim ki, səs bax gördüyünüz kimi hasardan məsafə saxlanılıb və birbaşa hasar da birbaşa yola baxır. Bu ağla piltələrdəki, yəni alıcın alıcı üçün qalacaq. Yəni istəyə görə həyətinə tam etdirə bilər. Əmimiz Çox eceal bir evdir, həqiqətən çox eceal bir evdir. Niyə gözəldir? Həm ev, həm obyektə sahib ola bilərsiz. Qabağımda qarşısında obyektim var. Onu da mən sizə göstərəcəm. Burdan bir də mən sizə həyət yan sahəsini göstərdim. Bax, belə dekorativ və güllər və meyvə ağacları mövcuddur burada. Və burdan da bir də mən sizə göstərdim evimizin fasad görünüşünü. Bax, belə bu cür də evimizin fasad görünüşü var. İndi isə evimizin içini mən sizə tanış edim kanalımıza abunə olmağı, video bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birincil növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl bir qismət etsin. Burada gördüyünüz kimi balanslar bu ağla ilə döşənilib. Sizə görə buranca balkonla da bağlaya bilərsiniz daha e, zövqlü olmaq üçün. Yəni arazın istəyən asıdır. Burada da yenə də həqiqətən yaşamatmaq üçün bax burda gördüyünüz kimi istifadə olunub. Burada xarazenikdir. Kanalizasiya, qazına kimi burada mövcuddur və divarlarda gördüyünüz kimi taxta ilə emosiyanın üzlərində Vaq belə bir evimizin giriş səsi var. İndi isə evimizin sinemasına məhsul tanış edim. Evimizin giriş səsi də görsəniz xatırladım ki, sə evimizin proxoç səsi 2 metrdən artıqdır ki, yəni az deyil, ondu xətrafımsa ev hündürlüyü 3 metrlidir. Solda bax belə bir ha hazırlıq saxlanıb ki, buradan qabdır olsun, paltar asmaq olsun, ayaqqabı qoymasın, qabdır yıldıra bilərsiz. Sağ tərəfdə sanitariya qovşağıdır və sol tərəfdə sanuzeldir, qonaq otağıdır, mətbəxdir və bir dənə də yataq otağımız qonaq otağı məhsuldur. Onu göstərəcəyəm sizə. Birinci növbədə evimizin giriş tərəfdə olan sağ tərəfdə olan sanitariya qovşağına mən tanış edim. Və burada isə sanuzeldir. Sanuzeli gördüyünüz kimi duş kabinazaq qozidir. Faqat xatırladım ki, evimiz ə, çöl tərəfində qoşa daşlı geniş olnur və içəri tərəfində də evimiz qoşa daşlı geniş olunub və sol tərəfdə isə evimizdə mətbəxdir. Mətbəx də tənzil gördüyünüz kimi genişdir. Yəni mətbəx mebel yoldadan səbəb xatırladım stol susuldu burada qoyub rahatlıqla nahar etmək olar və bir də xatırladım ki, evimiz demək olar ki 99% əşyalar evin içində qalacaq. Yəni gördüyümüz əşyaların 99% evimizin içində qalacaq. Mətbəx də hardasa ə, 17-18 kvadratlıq mətbəxdir, yəni böyük mətbəxdir. Evi, evimiz özü də böyük kvadratdır, 240 kvadratdır. Alt torpaq səvisi üzərində inşa olunub. Əgər ipoteka ilə pul alırsa, ipoteka ilə də evimizi əldə edə bilərsiniz. Yəni alıcı nəzər, alıcının nəzərinə çatdırım. Döşəməsi pol döşəməsidir, keçmə döşəmədir. Bura isə evimizin qonaq otağıdır. Bax, belə bir gözəl bir qonaq otağıdır, düzdür? Aboyla vurulmayıb. Yəni alıcı öz dəvə bunu uyğun aboylarla vurdura bilər. Bir də xatırladım ki, evimiz şəxsi tikidir, kombi sistem işləvəziyyətdədir. Evdə də yenə yəni, xatırladığımə görərsə, demək ki, 99% evdə qalacaq. Pəncərələr də birbaşa öz həyətinə baxır. Hasan o tərəfi birbaşa e, mərkəzi yoldur. Onu xatırladım isə. Və burada isə sol tərəfə ikinci mərtəbəyə baxın, piletcandır. Buradan da göstərə bilərəm sizə bax gördüyünüz kimi ara divarlar da hamısı, burada hamısı qoşa daşla inşa olunub. Bax burdan da göstərə bilərəm sizə. Həm çöldür var, həm iç divarlar hamısı qoşa daşla inşa olunub. Burada isə əlavə olaraq bir yataq otağı var, çıqın otağında onu da sizə göstədim. Bu pəncərəsi birbaşa öz həyətinə baxır və həsadın oyanı birbaşa yol onu da xatırladım sizə. Pəncərələr hamısı da şotdan təchiz olunub. Evimiz ümumilikdə 6 otaqdan ibarətdir. 200 40 kvadratdır. Bütün kommunal xəttlər qaydasındadır. Qaz, su, işıq, internet hansı sistemi? Optik internet, telefonbla, bunlar hamısı qaydasındadır. Bura isə pleykanın altı gördüyümüz kimi gardırobdur. Yəni də paltar asmaq üçün, əlaba əşyaları qoymaq üçün burada gardırobdur. İndi isə ikinci mərtəbəsinə mən tanış edim. Xatırladım ki, evimiz mərtəbə arası monolit betondur və pleykan da monolit betonla qıstı ağazına üzlənmədir. İnşallah ev olmuq insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Bak bu gördüyünüz bir yolda birbaşa Yeni Bakı ıı, yoludur və onu da xatırladım ki, ıı, burada ıı, həm mərkəzi yol, həm də Yeni Bakı çox yaxın bir yerdə yerləşir. İkinci mərtəbəsində mənə tanıtdım. Bax gördüyünüz bura da qoşa daşdım. Elə bir avt aval, giriş avalı var. İkinci mərtəbədə solda bir otaqdır, ikinci otaqdır, üçüncü otaqdır, dördüncü otaqdır. Otaq sayıladı burada mövcuddur və burada isə balkonla çıxışdır. İndi isə sağdakı otağa gəlməyə tanış edim. Bax, belə bir evimizin qonaq otağıdır. Bu pəncərələr də xatırladım ki, bir baş öz həyətinə baxır, sağdakı pəncərə də, soldakı pəncərə də bir baş öz həyətinə baxır. Və xatırladım ki, sə bax bu yuqabağında gördüyü bağça-bağ da var evin giriş hissəsində. Və giriş hissində 6 sotda orada torpaq sahəsi var ki, o da bu evə aidddir, düzdür? Bu 6 sot sənətsizdir, amma ümumiyyə bu evin tikincisi olan səbəbi sənətlidir. Onu da xatırladımsa, indi balkondan da çıxanda istanaş edəsən. Burdan isə gördüyünüz qurtuluş binasıdır, yeni Bakı binaları, hamısı görsənir və düz görünə də panorama var. Balkondan onu sizə mən göstərəcəm. Evimiz həqiqətən çox səliqəli tikilib. Yəni orada tikintisində bir dənə də olsun bir, bir məna yoxdur. Düz evə oboydur yuxarın emulsiyası da buna çəkilməlidir, onu xatırladım. Bax bu gördüyüm isə bu evin sağ tərəfi də gördüyünüz kimi birbaşa yola baxır. Və burada da gördüyünüz kimi hamı evin qabaq hissəsini buradan, bağça bağlar hamısı bu evlərin özlərinə aiddir. Və bax bu pənzəsi birbaşa yola baxır. Evin arxası, qabağı, sağı, solu hamısı birbaşa yola baxır. Evimiz demək olar ki, dörd tərəfli yolun üzərində inşa olub. Buradan isə arxadan girəndə solda bax belə bir qonaq, yəni yataq otaqlarından biridir. Hər otaqda deməli hər iki dənə pəncərə mövcuddur burda. Sola və sağa baxan pəncərələri var. Burada sağ tərəfə baxan pəncərədə birbaşa o daqıya ola baxır. Onu göstərsəm sizə. Daha doğrusu, sola baxan pəncərəsi yola baxmır. Evimizin üç tərəfi yola baxır. Evin hündürlüyü də 3 metrdi, onu xatırladımsa. Burda isə sonunda 6-cı otağımıza mən sizi tanış edirəm. Bu yataq otağılan biridir. Yuxarıda 4 dənə yataq otağıdır. Burada da 1 pəncərə, 2 pəncərə mövcuddur burada. Yuxarıda 4 dənə otaq mövcuddur. Aşağıda isə 2 dənə yataq otağı mövcuddur. Bir qonaq otağı, bir və yataq otağı mövcuddur və bir də mətbəx. İndi isə balkona mən sizi tanış edim. Buradan da göstərdim ki, sabah gördüyünüz kimi qoşa daşın da imkanlıb. Hörmətli qonaq dəzərlərim, bax buradan da mən bir daha sizə göstərdim. Bax belə bir həyət yəni, sahəsi, bax bu gördüyünüz obyekt də vəyimizə aiddir. Soldakı bağ-bağça da, sağdakı bağ-bağça da ümumiyyətlə buya aiddir. Düzdür. Qabağındakı o ora sənətsiz torpaqlar gedir qabağa sənətsiz torpaq, amma bağa-bağçası setqası hamısı bayaa aiddir. Ümumiyyətlə 12 sotdur. 6 sotunun sənəti var, 12 ə, 6 sotunun sənəti yoxdur. Yəni orada ev tikilmə ehtimalı yoxdur, çünki onlar yola yaxın olduğunu onlara sənəd verilmir o baxımdan. Amma belə bağça bağsala baxa bilərsiz. Yəni alıcın sənətdə bax buradan da görsəm ki, səs həm bağçabağını salıb qabağa. İndi isə mən siz evimizin obyektinə tanış edəcəm. Burdan da göstədim ki, səs belə bir evimizin görünüşüsı var. Və buradan bir başın duz görünə panoramadır və qurtuluş binalarıdır, yeni Bakı binalarıdır və sağda isə əlavət heykan mövcuddur orada. Bax, o sağdakı qırmızı binanın yanında mərkəz yolun yaxınıdır. Yolu, yolu demək olar ki 80% asfaltla təchiz olunub. İndi is obyektlənmə sizə tanış edim. Evimizin qiymətini xatırladım ki 230.000 manatdan satışa çıxıb. Sözsüz ki real alıcıların endirim olunacaq. Ümumiyyətlə 240 kvadrat tikinti sahəsidir, 12 sot torpaq sahəsidir. 6 sotun sənədi var, 6 sotun sənədi isə yoxdur çünki orada sənədsiz də torpaq var. Baxın, o baxımda. İndi isə obyekti nə mən sizə tanış edim. Evimizin giriş hissəsində bir də burdan mən sizə göstərdim. Bax gördünüz, bu bağça bağ da evimizə aiddir və burada rahatlıqla gəldə yəni, 3-4 dənə maşını saxlamaq. Soldakı bağça bağ da evimizə aiddir. Sol tərəf yoxdur, qabaq tərəf yoldu və sağ tərəfdə yoldu. İndi isə obyekti nə mən sizə tanış edim. Bu gördüyünüz obyektə bax, bu evimizə aiddir. Ondu xatırladım sizə. Burada 2 dənə obyektdir. Biri kürə çörəyiydi. Hələ də işlək vəziyyətdədir. Sağdakisə hələ də işləmir, onu da xatırladımsa. Yəni istəyə görə burada hovamarketdir bu və yaxud da ki almarketdir, yəni arendiyə verə bilərsiz. Yəni al satıcı özü arendiyə vermir, onu göstərsəmsa. Bax, belə bir obyektin yuxarısı abşıqla döşənmədir. Burada da yəni elektrik sistemidir, halogenli müəyyən bir şeylər burada mövcuddur. Burada kanalizasiya su xəttinə görə burada mövcuddur. Onu göstərdim sizə. Bax, durla. ə qazdır, sudu, istisududu, soyuq sudu kanal xəttinəçi burada mövcuddur. Və buradan da mən su götürsəm, burada da istəyə görə burada sanuz və sanitariya qurula bilərsiz. Yəni tam arxa kimi də bağlaya bilərsiz. Yəni belə bu fosumu da saxlaya bilərsiz. Yəni alacın istəyində asıdır. Obekt özü hardasa 60-70 kvadratlıq tək bu 60-70 kvadrat. Bax bu göründüyümüz obyektdir. Bəlkə çox olar amma çoxdur, həqiqətən çoxdur. O 70-80-dən yuxarılar ki, aşağı olmaz və soldakı obyekt də bu evimizə aidddir. İndi isə soldakı, sağdakı obyektimizə baxdıq. İndi isə soldakı obyektimizə baxacağıq. Burda isə xatırladım ki, bax belə bir e, təndir xanadır. Hal-hazırda işlək vəziyyətdədir. Onda xatırladım sizə. Bir də xatırladım evimizin qiyməti. Bax bu gördüyünüz obyektlə obyektlərin bir yerdə 230 min manata satışa çıxıb. Sürsürcə real alıcılarına endirim olunacaq. Ümumiyyətlə 12 sot torpaq sahəsi daxilində inşa olunub. 6 sotlu sənəti var. 6 sotdan bax. Bu qabaq qabaqda olan torpağın sənəti yoxdur. Yəni burda onsuz ev tikilməyəcək, onu da xatırladım sizə. Çünki burda mərkəzi yola yaxın olduğu üçün burda icazə yoxdur. Yəni sənəd də verməyə və yaxud da tikinti icazəsi yoxdur. Ətrafına məlumat üçün zənh bura bilərsiniz. Kanalımıza abunə olmağı bir dəvəmmə unutmayın. Yeni satış açan əmlakın birinci növbəsində siz tanış ola biləsiz. İnşallah ev olmu insanlar Allah təala belə gözəl ev qismət etsin. evimizi ipoteka ilə dağdıdı biz. Siz yəni sənədlər qaydasındadır. Ondu xatırladım sizə. Birbaşa xüsusi büdcə yaşayış mantiqində torpağıdır, yeni Yenibacırdır. Bax bucunu evimizin görünüşü mövcuddur.